Buradan baxanda bizim 3 tip pilləkənimiz mövcuddur. Biri montajdır, assemble. Biri monolitdir, biri də prefabriketdir. Prefabriketi biz demək olar işlətmirik. Biz əsas işlədirik monolit pilləkəni, yəni dəmir betondan olan, bir də montaj pilləkəni. Montaj pilləkənin də belə deyək, burada 4 tip verib, amma hamısı bir-birinə oxşardır. Yəni qıraqları dəmir ola bilər, pillənin özü taxta ola bilər və yaxud nə bilim hamısı taxta ola bilər, belə. Monolit də ki, içində armaturdur, üzərində də betondur. İndi hərəsindən nümunə çəkək, sonra başlayaq. Gəlin bir dənə baxım fasaddan, bunu düzəldim. Bunu X vurum. Bunu 3200 düzəldirəm hələ ki. Buradan da apply. Yəni level 1-dən level 2-yə biz çəkirik pilləkəni. Keçirəm level 1-ə. Buradan da architecture tabından stair seçirəm. Assemble tipindən birinci tipini seçirəm. Bax bizdən nəyi soruşur? Bax deyir ki, base level, yəni hardan başlasın? Hansı leveldən başlasın? Top level hara qədər geçsin? Bir də burada divarda olduğu kimi, məsələn tutaq ki, level 1-dən yox, biraz yuxarıdan başlasın. Yaxud level 2-yə qədər yox, biraz ondan yuxarıda bitsin. Bu ona aiddir. Hələ ki biz ona toxunmuruq. Deyirik ki, birinci leveldən ikinci levelə qədər. Burada da desired number of pilləkəndə əsas fikir verdiyimiz nədir? Bax leveli seçdin, birinci leveldən ikinci levelə qədər sən hündürlüyün nə qədərdir? Özün təxmini hesablayırsan ki, nə qədər pillə verməlisin buraya. Yəni pilləkənin sayını özün təyin eləməlisən. Hal-hazırda 3 metr 20 santim hündürlüyümdür. Birinci mərtəbədən ikinci mərtəbəyə qədər. Bu hündürlüyə əsasən pilləkənlərin sayını təyin edirəm. Birinci, bu hündürlüyü təyin elədim. Deyirəm, mənim hər pilləkənin hündürlüyü 16 santimetrdən yuxarı olmasın. Bunu 20 dənə pilləkən versəm, 20 dənə pilləkən. Bura fikir ver, bura nə qədər yazır? Deyir ki, sən bura 20 dənə pilləkən yazsan, burada avtomatik hər bir pilləkənin hündürlüyünü özü bizim üçün hesablayır. 160 yazım. Mərtəbə arasında 20 dənə pilləkən versən, burada avtomatik sənin üçün hesablayır ki, hər bir pillənin hündürlüyü nə qədər olacaq? 16 santimetr. Sən buna əsasən hesablaya bilirsən ki, yəni bunu artırıb azalda bilirsən də. Deyirəm ki, yox, elə biraz da çoxaldım, 15 kifayətdir məsələn. Tutaq 22 seçir. 145.5 bu normaldır məsələn. Pilləkənlərin belə deyək də bir pillənin hündürlüyü 15 santidən başlayır 18 santiyə qədər ola bilər. 15 ilə 18 arasında ola bilər. İndi mərmərlə zaten bir yerdə. Elə 20 versək 16 santimetr kifayət eləyir. Bunu elədi, deməli hündürlüyə görə pilləkənlərin sayını verdi. İndi mən onu burada aydın izah edirəm. Bir də burada bu nədir? Bu bir pillənin, buradan thread nə deyirlər, nə bilim riser nədir? Thread buradan bura qədər məsafədir, thread. Bir pillənin elə bil ki dərinliyi, bir pillənin dərinliyi standart olaraq. 300 yazırıq, deməli apply edirik. İndi buradan başlayırıq modelləməyə. Birinci düz pilləkən çəkmək istəyirəm. Buradan run aktivkən, buradan heç bir marş vermədən, buradan başlayıram. Xəttə fikir versəz ortadan gedir də, qırıq-qırıq xətlər. Göy rəngdə ortadan çəkir də. Bunu da buradan left eləsəm soldan çəkir, bu tərəfdən. Buradan right eləsəm sağdan elir. Bir də burada run width'dir. Run width nə deməkdir? Yəni buradan bura qədər, yəni bu bunun enidir, option enidir. Bunu 1200 eləyirəm. Buradan başlayıram. Bunu da bir dənə left eləyim. Aşağıda nə yazılır? Deyir ki, tree riser created 16 remaining. Yəni ki, deyir 4 dənə pillə yaradıldı, 16'sı qaldı. Bu şəkildə uzadarkən axıra qədər gəlir. Burada bitəndə deyir ki, 20 dənə pillə yaradıldı, 0 dənə qaldı. Burada tıklayıram və buradan finish basırım. İndi keçək 3D'yə. Bu şəkildə bizim pilləkəni modelləyir avtomatik. Amma burada bir şey var. Bu indi montajdır, qıraqları taxtadır, bunlar da taxtadır. Bunun axırı başlayır yox, bitir sinəli ilə. Bu sinəlidir. Pillə daşı budur, bu da sinəli gedir. Bir var pillə daşı, bir də altında bunu sinəli deyirlər. Bu əslində belə bitməməlidir. Bu bitməlidir, pillə ilə bitməlidir. İndi təzdən eləyirəm, bax buradan. Yenə buradan stair seçirəm. Level 1-dən level 2-yə, buradan 20, bu dəfə marşla eləyirəm. 2 marşlı eləyirəm. 20 yazıram bura, bunu da 300 eləyirəm. Buradan da apply eləyirəm. Bu niyə riser'ın bitdi? Buradan ox var buradan.
Bunu run eləyirəm, rana vururam. Buradan deyirəm ki, end with riser bunu götürürəm. Bunun tikini götürürəm, təzədən buradan bunu istəyirəm, salıram və başlayıram modelləməyə. İndi bax, bu dəfə marşla çəkirəm. İndi buradan çəkirəm, tutaq ki 5 dənə pillə çəkirəm, saxlayıram. Hardasa buradan məsafə qoyuram, 1 metr meydança saxlayıram, yenə modelləyirəm. Yenə bir 6 dənə yaradıram, yenə də biraz məsafə saxlayıram, yenə də başlayıram. İndi yenə finish basıram, buradan gəlib baxsaq. Bax, bu dəfə biz nəyi düzəltdik? Axırı pillə ilə bitməlidir, bu düzdür. Bir də neçə marşlı çəkdik. Amma yenə də nəticə etibarı ilə bizim pillələrin sayı dəyişmədi ki. Biz əvvəldə neçə dənə demişdik? 20 dənə. Yenə də 20 dənə çəkdik bizim üçün. Sadəcə ortada biz özümüz məsafə saxlayıb meydança qoyduq. İstəyir seçirəm buradan, deməli bunu yenə 20 yazıram. Bunu da 300 yazıram. Buradan da apply edirəm. Bir dəfə götürəndə tikini bu həmişə qalır. Buradan başlayıram. Gətirirəm bura 5 dənə belə. İndi yenə biraz belə gətirirəm. Bir də davamını buradan çəkirəm. Bu formada bir pilləkən çəkirəm. Buradan 3D-dən baxanda görür ki, bu formada bir pilləkən çəkir. Yenə çəkirəm başqa formada. İstəyir seçirəm. Bir dənə buna baxaq. İstəyir seçirəm. Yenə də buradan 20 yazıram. Bunu da 300 çəkirəm. Buradan da apply edirəm. Bu dəfə 2 marşlı çəkirəm. Buradan gətirəm. Tutaq 20 dənə yazmamışıq. Buradan biraz məsafə saxlayıram. 10 santim pilləkən boşluq olur da. Yenə də gətirəm bu şəkildə. Yenə buradan finish basıram. 3D-dən gəlib baxıram. Bizim pilləkənimiz hazırdır. Girək pilləkənlərin tiplərinə baxaq. Bax, bunu seçirəm. Burada bizdə birinci tipdir də. Hamısı taxtadan ibarətdir. Bunu dəyişirəm tipini. Bu şəkildə eləyəndə yenə də eynidir. Hamısı 4 tip qoyub, amma çox fərqlənmir bir-birindən. Hamısı eyni tipə, demək olar eyni tip. Bu biraz fərqlidir. Görünüş cəhətdən. İndi bunlara detallı baxarıq. Keçək bir dənə monolitdən də eləyək. İstəyir seçirəm bu dəfə. Seçirəm monolit istəyir. Yenə də bunlar dəyişmir. 20 yazıram. Bunlar həmişə olduğu kimi qalır. 300 yazıram. Buradan da apply yazıram. 10 dənə gətirəm belə. 10 dənə gətirdim belə. Buradan 10 santim saxladım. Buradan da davam elədim. Bir şey dediyim. Buradan istəmirəm ki, railing çəksin mənim üçün. Bunu non eləyirəm. Railing istəmirəm. Yəni məhəccər istəmirəm avtomatik mənim üçün çəksin. Buna görə oradan götürürəm tikini. Buradan finish basıram. Gəlib baxıram bura. Burada bu bizim monolit pilləkənimizdir, düzdürmü? İndi tutaq ki, fərz eləyək. Bunları biz qaydarıq. Bunları hələ ki baxdıq necə modelləmək olur. İndi bu monolit tipini baxaq ki, bunun üzərində tutaq ki, mərmərdən necə pilləkən döşənir, ona baxaq. Bir də bunların qalınlığı necə dəyişmək olar. Bax, bunu seçdim. Bunu duplikat alıram. Yazıram ki, çöl pilləkən. Okey. Bax, indi bura. Deməli, bura toxunmuruq. Dediyim kimi, pilləkən 2 hissədən ibarətdir. Biri run hissəsidir, yəni marş hissəsidir. Bir də landing hissəsidir, yəni meydança hissəsidir. Run tipini buradan bir dəfə tıklasam, buna aid bütün xüsusiyyətlər buradadır. Bax, burada yazıb ki, undersized surface. Bu hal-hazırda bunun altı hamardır da. Elə vaxtlar olur ki, işlənir. Mən belə işləmişəm. Bax, burada bunun altı da belə olur. Bunu ismus eləyəndə bu hamarlaşır burada. Bir də bunun özünün qalınlığını konstruksiyada dərinlik, pilləkən dərinliyi gedir də. Bu hal-hazırda buradan bura qədər, məsələn, bu nöqtədən bura perpendikulyar 15 santidir. Bunu tutaq ki, 12 santi eləsəm, 120 dəyişir. Apply eləyəndə bu avtomatik dəyişir buradan. Bunu da təzədən 150 eləyirəm. 150 normaldır. Belə. Bir də indi bunun materialını buradan seçə bilərəm. Tutaq ki, gəlirəm buraya yazıram concrete. Casting place. Grey. Bunu 2 dəfə tıklayıram. Materialını buradan seçirəm. Əsas hissə buradır. Bir var thread, bir var riser. Buradan baxsaq, thread və riser hissəsi. Bir də buna ait tapım. Bu pilləkən daşı gedir thread, bunun altındakı gedir riser. İndi bax, threadin tikini vursam, bura apply eləsəm, bunun üzərində yaratdı avtomatik. Bunun da qalınlığını buradan dəyişmək olur. Mən istəyirəm ki, 5 santim qalsın, olar.
Bir də bunun profili əsasdır. Bax bunun profili. Buradan hal-hazırda defaultdur. Bunu istəyirəm ki, bunu seçim. Start thread. Buradan apply eləyəndə bu dəyişir. Bir də buna biraz çıxıntı verim. Qalsın bu default hələ qalsın buradan profilini. Bunun da bax tutaq ki mərmərdir, 2 sm çıxıntı gedir. Buraya yazıram 20. Apply eləyəndə avtomatik çıxıntı verdi bizə. Bir də bunun biraz aval olmalıdır. Onu da buradan seçirəm. Noising 4. Bunu seçirəm. Apply eləyəndə bunu avtomatik aval elir. Buradan riser'in tikini vursam avtomatik riser verir. Yəni sinəli daşı verir. Bunun da istəsəm slanted, yəni biraz buradan apply eləyəndə mailli şəkildə elir. Bunu edib fasaddan göstərəmsə. Bu hələ qalsın. Bir də bunun da qalınlığı hardasa olur 15 milli, yəni 1 sm yarım daşlardan olur. Bunun da profili qalsın default olaraq. Bir də burada var. Bu əslində bura fikir versən, bu daş başlamalıdır bunun üzərindən. Buna görə bunu biz düzəldirik ki, extend thread and riser. Apply eləyəndə bu düzəlir. Bax nə elədim? Thread daşını qoydum, pilləkən daşını. Bu söhbət gedir monolit pilləkəndən. Öz materialını seçdim, pilləkən daşını verdim, bunun altındakı sinəli verdim. Buradan bunları hamısını tənzimlədim. Bunların materialını da dəyişirəm buradan. Threadin materialını buradan bir material verirəm, pilləkən daşı. Enter. Buradan təxmini üstün götürürəm bunu. Apply. Buradan da apply. OK. Bir də apply. Bir də hələ ki bunu kontrol edək. Buna da kopyalayaq. Ctrl V. Buradan da apply. Buradan da OK. Run hissəyə aid olan bütün tənzimləmələri elədik də buradan. İndi keçirik buna. Meydançaya. Bura bir dəfə tıklasam, girəm bura. Bunun da qalınlığını buradan tənzimləyirəm. 150 odsa, bunu da 150 eləyib apply eləsəm, bu da normallaşır. Bir də bunun da materialını buradan tənzimləyirəm. Buradan da OK. Yenə də apply və OK. Bu bizdə getdi monolit pilləkən. Üzərində də mərmər daşlarını. Bunlar hamısı standart tiplidir ha. Ola bilər əyri-üyrü, onun başqa yolları var. İndi bunu dəyişirəm. Keçirəm montaj tipli pilləkənlərə. Bunu seçirəm. Buradan edit tipi alıram. Yazıram ki duplicate iç pillək. Buradan da OK. Gəlirəm bura. Əsas burada supportlara baxaq. Supportlar bunlar qıraqlarda gedən bu taxtalardır. Bunu qoy qalsın bu. Buradan keçirəm bir dənə riser'ı qeyri-aktiv edirəm. Riser, buradan da apply edirəm. Belə tiplər də var. Belə tipləri eləmək üçün buradan nə edirik? Deməli, keçdi buradan run type-a, buradan riser'ı götürdü, yəni sinəli lazım deyil, sadəcə pilləkəndən olsun. Və döndərdi avtomatik bizim üçün. Bir də bunları da dəyişdirə bilərik. Bax, bunu seçirəm, buradan edit tip edirəm. Tutaq ki, deyirəm, bu right supportu götürürəm buradan. Non edirəm. Left supportu da buradan non edirəm. Bunun əvəzində middle support edirəm. Buradan da apply edirəm. Bu da başqa tipdir. Bunlar hamısı montajdır. Yəni evin içində işlənən pilləkənlərdir. Yəni montaj tiplidən bunları dəyişdirdik. Sağ və sol şeyləri götürdük, panelləri. Ortanın tikini vurduq, gəldi avtomatik bura. Bax bura. Ortanı götürdük. İndi bunun da enini dəyişdirmək. Çox bu ensizdir. Bunun da enini içinə girib dəyişdirmək olur. Bax buradan ölçülər dəyişdirmək olur. Bunun da width'ini biraz çoxaldım 10 sm. Bax fikir ver, indi apply eləyəndə bu avtomatik dəyişir. Buradan da materialını təbii ki seçmək olar və buradan da apply eləsə OK. Buradan da apply, buradan da OK. Bu da bu şəkildə pilləkən. Sonra başqa burada tiplər var. Belə tipdə ola bilər əslində. Bunu seçdik. Edit tipinə giririk. Stringer, bunu bir dənə bunu open eləyək, bir dənə baxaq hələ. Bunun da riser'ını götürək buradan. Buradan apply eləyək bir dənə. Aha. Bunun da götürək. Bu şəkildə. Formasını dəyişmək istəsək, sadəcə bunlarla bunları dəyişib pilləkənin tipini dəyişdirmək olur. Bunu non eləsək, bunu da non eləsək, bu artıq dönür başqa formaya.
yenə stair seçirəm buradan. İndiyə qədər bizdə əyri yox idi. Daha hamısı belə düz pilləkənləridir. Spiral var. Burada iki tip mövcuddur. Birinci tip budur. Bunu seçirəm deməli. Buradan pilləkənin tipini seçirəm. Tutaq ki, fərqi yox. Çöl pilləkəni seçirəm. Deməli, bunda yenə də buradakilər hamısı eynidir. Bunu yenə gətirim bura. 20 yazıram tutaq ki, bura. Bunu da yazıram 300. Buradan da apply edirəm. Level 1-dən level 2-yə. Bunun da eni qalsın eləməyin. Ben mərkəzi seçirəm. Mərkəzi seçirəm. Başlanğıc nöqtəni seçirəm. Radius seçirəm və başlanğıc nöqtəni. Tutaq ki, radius buradan yazırıq 580 600. Başlanğıc nöqtəni seçirəm. Tutaq ki, buradan başlayıram və avtomatik bizim üçün spiralvari pilləkən çəkir. 3D-dən baxsaq bu şəkildə spiralvari pilləkən hazırdır. Bunun da tipini dəyişdirmək olar. Tutaq ki, buradan qoyuram bunu bu tipə belə bir pilləkən dəyişdirəm də tipini. Və yaxud qıraqları, bunun riser yoxdur əslində. Qıraqları şüşədir, bunları da taxtadan və yaxud metaldandır. Və bunu da buradan riseri götürürəm, apply, OK. Bir də bunun hündürlüyünü qaldırıram, bunun hündürlüyünü. Deməli, burada bizdə stringerdir də hal-hazırda. Stringer buradan seçmişik ki, right support tipini seçmişik. İndi buradan da bura girib, bunun hündürlüyü buradan total dips var. Bunu çoxalsam, yazıram ki 900. Buradan apply eləsəm, bu şəkildə. Bir də bunun material şüşə verəm. Glass var idi burada. Bunu seçdim. Bunu render götürəm. Apply. Ben de apply. Bu şəkildə. Bunun da əslində eni də çoxdur. Eni buradandır. Width. Bunu da 3 cm, 2 cm bəsdir. Buradan da apply. Bu şəkildə. OK vururam. Buradan da threadin də materialını taxta qoyuram. Nə bilim, istənilən ola bilər də. Thread material buradandır. Bunu seçirəm. Buradan da apply. Buradan da OK. Yenə də OK. Bu da başqa tip pilləkən. Spiralvari. Spiralvarın da başqa tipi də var. Burada yenə seçirəm buradan stair. Buradan da 20 yazıram. Burada 300. Buradan da apply. Bunun da eni. Bu eni bildiz nəyə aiddir də? Burada var ha. Buradan bunun enidir. Burada da buradan bura qədər məsafədir. Burada ikinci tipi baxaq. Center and spiral. İkisi də spiraldır. O birisində burada biraz fərqlidir. Mərkəzi seçdik. O birisində başlanğıc avtomatik verir. Burada avtomatik başlanğıc özün seçə bilərsən. Buradan seçirsən, radiusunu da tənzimləyirsən. Tutaq ki, biraz yaxınlaşdıram. Buradan gətirirəm bu şəkildə. Burada meydança da verə bilərəm. Gətirirəm, biraz belə saxlayıram. Gətirirəm davamını bu şəkildə. Olmadı nəsə. Buradan gətirdim, biraz dayandım. Yenə də davamını çəkdim. Gətirdim bura. İndi level 1-dən yenə də pilləkən seçirəm. Bunlar standart tiplidir. L shape, bir də U shape. Bunlar elə avtomatik precast kimində sayını yazırsan bura. Buradan da 300. Buradan da apply edirsən. Bunu seçirsən, avtomatik L şəkildə sənə gətirir, verir pilləkən. Və yaxud bu U şəkildə. Bunlardan çox işlətmirəm mən demək olar ki. Redki hallarda. Sketch tip qalıb, indi onu da deyərəm. Bəzi triklər var, onları da deyim. Stair seçdim, elə vaxtlar ola bilər ki, monolit seçirəm burada. Çöl pilləkən. Buradan 20 verirəm. Buradan da 300 verirəm. Buradan da apply. Mərkəzdən gedir, məktəblərdə zətdə görmüş olarsınız. Mərkəzdən gedir, sonra şaxəli iki tərəfdən qalxır. O necə edilir? Buradan bunları tənzimlədi. Bunu da düzəldi. Tutaq ortasının eni 2000'dir, sonra 1000 yuxarı qalır. İndi 10 dənə pilləkən gətirəm belə. 10 dənə pilləkən. Gətirdim bura. İndi bunu düzəldirəm. 1000 düzəldirəm. Buradan məsafə saxlayıram. Tutaq 2000 bu idi, 2100. İndi gətir, bunu da right edirəm buradan. Bu tərəfə çəksin. İndi fikir verin, nə edirəm? Bunu mirror edirəm bu tərəfə. Buradan götürürəm, bunun ortasından mirror edirəm bu tərəfə. İndi bu meydançanı düzəldirəm. Dartıram bura, gətirirəm və yaxud bunu
Bunu başqa formaya da salmaq olur meydançanı. Buradan convert edirəm deməli. Close basıram və buradan da edit sketch edirəm. Bunu hətta başqa formaya da salmaq olur. Bax buradan bunu götürürəm, gətirəm bu şəkildə, buradan da belə gətirəm. Bunu delete edirəm. Bunu da delete edirəm, bunu move edirəm, gətirəm bura. Bu hissəyə. İndi finish basıram. Yenə də finish bassam, 3D-dən baxsaq, bu şəkildə bizim pilləkən hazırdır. Bunu bildik. Bunu sonradan da dəyişmək olar. Buradan tutaq ki, bunu dəyişmək istədik. Meydançanı belə yox, başqa formaya. Həmən pilləkəni seçirəm, buradan edit style edirəm. Bunu meydançanı seçirəm, buradan edit sketch edirəm. Təzədən əvvəlki formaya salıram. Tutaq ki, belə yox. Buradan istənilən məsafəni verirəm. Dəyişmək olar sonra. Finish bassam, yenə də finish dəyişir. Burada var create sketch. Qeyri-standart tip pilləkənləri bu alətlə eləyirik. Create sketch. İki alət var. Biri boundary xətti çəkir, bir də riserlərin sayını eləyirik. Avtomatik bizim üçün çəkir. Bunun bir dənə təzədən qaytarım. Yenə də təzədən qaytarım. Buradan deməli stair seçirəm. Buradan pilləkən tipini də seçirəm. İki pilləkən tutaq ki, level 1-dən level 2-yə qədər bunun da sayını bəlli edirəm. Buradan da 300 yazırım. Buradan da apply. İndi bunun da buradan en verməsək də olar. Çünki biz create sketch ilə eləyirik də. İndi nə edirəm? Bax buradan create sketch seçirəm və boundary xətti birinci çəkirəm. Bir dənə ortadan bir dənə xətt çəkirəm. Tutaq ki 20 dənə pilləkən, hərəsinin belə deyə də 306 metr çəkirəm hələ ki. Boundary ilə çəkdim hələ ki. Buradan pick line götürürəm. Tutaq ki deyirəm ki buradan offset verəm. Bu hissəsi olsun bizdə 2000. 1000 yazıram bura. Bu tərəfdə də, bu tərəfdə də. Yuxarısı olsun bizdə tutaq ki bura 2000 isə buranı istəyirəm düzəldim 3000. Buranı 1500 edirəm. Yenə tıklayıram, yenə tıklayıram. Bax indi nə edirəm? Bunları elədim. Bu ortadakı hələ qalsın. Buradan bunu götürürəm. Start end radius. Boundary ilə. Start end radius seçdim. Buradan bu xətti götürürəm. Buradan da bu xətti. Belə formada. İndi bunu mirror edirəm buradan. Əks istiqamətlə mirror edirəm. Delete elədim. Bunu da delete elədim. Bunu da delete elədim. Bax bizdə bu buradan pilləkən düzə getsə bu pilləkənin kənar xəttidir hər iki tərəf. Bunu biz nə ilə çəkdik? Boundary ilə. O indi bayaq çəkdiklərim xətlər, onlar bir referans xətləridir bunları çəkmək üçün. Əsas boundary xətti çəkdik, boundary line ilə. İstənilən xətt ola bilər. İndi keçirəm riser'ı. Riser'ı seçirəm, buradan başlayıram çəkməyə. İndi buradan pick line götürürəm, 300-dən 1 düzürəm offset olaraq. İndi nə edirəm? Bax, trim extend və multiple. Bunu seçirəm, bunu seçirəm. Bunların hamısını gətirirəm, avtomatik ona birləşir. Yenə də bunu seçirəm, bunu seçirəm, hamısını avtomatik birləşdirir bura. Bax, nə edim? Bu boundary xətti çəkdim. Qıraq xətləri. Bunlar da riser, yəni pillənin sayıdır. İndi bunu elədim, axırda boundary ilə bunları çəkdim, riser ilə bunları çəkdim, stair pass ilə deyirəm ki, hara qədər başlasın geçsin, hansı istiqamətdə daha olsun. Buradan belə geçsin. Finish basanda, yenə də finish basıram. 3D-dən baxanda bizim pilləkən hazırdır. Bunun da tipini dəyişdirim biraz başqa. Bu iki dənəni deyirsiniz ki, biraz əyri-üyrüyüm də. Tamam. O riser'dan alsın. Və bax bunu seçin. Bir də bunların tipini dəyişdireyim. Böyle qalsın bu. Bax, yenə birinci mərtəbə. Edit stay edirəm deməli. Bunu götürürəm buradan edit sketch eləyəndə. Bunu delete edirəm. Delete eləməsəm də bir dəqiqə. Gəl belə eləyək. Xətlə çəkək daha yaxşıdır. Buradan çəkirəm hardasa 300 belə. Buradan da çəkirəm 300 belə. İndi buradan gətirəm bunu. 300 bu tərəfdə. Bunu da gətirəm 300 bu hələ ki belə olsun.
Və bunu götürürəm, deməli, buradan gətirəm bunu bu şəkildə. Bunu götürdüm, bu formaya saldım. Bunu da gətirdim, bu formaya saldım. Bunu da götürdüm, bu formaya saldım. İndi bunları delete edirəm. Bunu da delete edirəm. Bunu da delete edirəm. İndi bir dənə yoxlayaq görəyim. Vermədi, çünki niyə görə? Yəni bunu delete edeyim. Görüm indi verəcək yoxsa. Tak. Bunu buradan götürsəm, bunu Riser'la gətirəm, buna birləşdirsəm. Bunu da Riser'la gətirib buna birləşdirsəm. Verməlidir. Bunu da dartım gətirin ki, buradan başlasın da. Verdi. Və belə oldu. Və bunu flip edirəm. Bunu seçirəm, flip edirəm. Ben flip eləyəndə finish basıram. 3D'dən baxın, bind düzəlt. Flip eləyəndə dəyişdirir. Burada mahiyyəti nədir? Bunun belə pilləkən çəkmək mahiyyəti nədir? Bax, əsas boundary xətti çəkirik, boundary line-lə. Fərqi yoxdur, hansı tipdədir, əyridir, öyrüdür, onun dəxli yoxdur. Boundary xəttlə çəkirik, sonra riser çəkirik, sonra da istiqamətini təyin edirik. Buradakı şeylər də eyni qalır. Məhəccəri də biraz izah edeyim. Railing seçirəm. İki alətimiz var. Biri sketchləndir, biri də pandus və yaxud pilləkənin üzərində avtomatik modelləyir. Birinci bunu seçək. Və level 1-dən gəlirəm, seçirəm bunu. Və level 1-i seçdim. Buradan railing seçirəm, sketch pass. Burada default olaraq 3 tip bizim məhəccər mövcuddur. Sketch pass. Buradan tipini seçirəm. Bizdə 4 tip var. Yox, bunu seçirəm. Buradan başlasın, gəlsin belə. Buradan da belə, buradan da belə. Bir şeyə fikir vermək lazım. Bunlar əgər arasında belə boşluq olsa götürməyəcək. Və bura fikir ver, götürməli. Deyir ki, onlar birləşməlidir. Buna görə hamısı davamlı şəkildə birləşməlidir. Və bu sketchləndir. Düz xətt çəkirsən və buradan finish basırsan. İndi 3D'dən baxanda bura oturtmaq üçün buradan pick new host var. Bunu seçirəm, bunu seçirəm. Avtomatik bunun üzərində oturtur. Bunun da tipini buradan dəyişdirmək olur. İstəyirəm belə olsun və yaxud bu şəkildə bir pilləkən, məhəccər olsun, fərqi yox. Bir də var, avtomatik burada ikinci variant var. Place on stair. Bunu seçirəm, buradan tipini seçirəm, tutaq ki bu olsun. Bunu seçəndə avtomatik bax, özü burada məhəccəri modelləyir bunun üzərində. Bu birinci variant, bu da ikinci variant.